kimi ilk olarak ilk saatimizde de ikinci saate başlayarken de size söyledik ki danışan mektuplar layihəsi var ve bu layihənin yaradıcı heyetinin bir kısmı bizimle beraber olacak. Onlarla söhbət edəcək ve vaxt vədə gəlib çatdı ki biz danışan mektuplar layihəsinin yaradıcı insanlarını studiyamıza dəvət edək. Hatırladım ki danışan mektuplar layihəsinin rəhbəri Leyla Qədirzadə bugün bizimle beraberdir. Jurnalist Güldəstən Nəsibli həmçinin aparıcı ve layihənin quruluşçu rejissoru Zaur Zeynalı bugün buradadır. Biz yerimizi sizinlə dəyişirik. Leyla xanım, siz, Güldəstə xanım, siz gəlirsiniz. Zaur, sən orada dayanacaqsan, biz sənin yanıma gələcəyik. Buyurun. Hoş gördük, salamlayırıq sizi. Hepinizin sabahı xeyirli olsun sizə. Zaur da salamlayıram. Zaur, səni görməyimizə şadıq. Və mən istərdim ki, danışan məktublar layihəsini biz işıqlandıraq. Bu barədə, layihə barədə məlumatları tamaşaçılara təqdim eləyək və mütəmadi olaraq Mədəniyyət kanalının Instagram səhifəsində də bu barədə məlumatlar tamaşaçılarımıza təqdim olunacaq. Hal-hazırda görüntülər təqdim olunur. Leyla xanım, necə oldu ki, bu layihə ərsəyə gəldi? Əvvəla dəvətinizə görə təşəkkür edirəm. Bu layihə, bu ideya çoxdanki arzum idi. Yəni, məktublara əsaslanan, təkcə Azərbaycan məşhurları deyil, eyni zamanda dünya məşhurlarının məktublarına əsaslanan, məktublarını araşdırmaq və belə bir veriliş hazırlamaq. Amma həyat öz korrektivlərini etdi, vətən müharibəsi başlandı və Ali Baş Komandanın komandanlığı ilə möhtəşəm qələbəmizlə bitdi. Və anladım ki, indi ən dəyərli insanlar, əsl qəhrəmanlar elə bizim şəhidlərimizdir, bizim qazilərimiz, bizim əskərlərimiz, generallarımız, zabitlərimizdir. Və məhz onların fikirləri, səmimi məktubları, onlara ünvanlanan məktublar daha önəmlidir, daha dəyərlidir. Və eləcə fikirləşdik ki, elə məhz şəhidlərin məktublarından, onlara yazılan məktublardan, təkcə məktublar deyil, indiki zamanda bu mesaj da ola bilər, bu sosial şəbəkədə hansısa bir status da ola bilər, yəni onlardan başlayaq. Təşəkkürlər ki, rəhbərlik tərəfindən bu layihə bəyənildi, dərhal bəyənildi və bizə böyük dəstək göstərildi. Deyirlər, insanlar yaddaşlarda yaşadıqca ölməzdir və xalqın ömrü qədərdir, xalqın ömrü tarixi qədər, tarixi yaddaşı qədərdir şəhidlərində ömrü və biz onları tanıdaraq onları yaşadırıq. Və nə qədər etsək də yenə də azdır. Yəni, çünki bizim onlara can borcumuz var. Və bizim əlimizdən nə gəlir ki, biz bir televiziya işçiləri olaraq, televiziya imkanlarından istifadə edərək bu layihəyə imza atdıq. Danışan məktublar da elə bizim qəhrəmanlarımızın igidliyindən danışır. Və əslində çox ağır layihədir. Çünki inanırsınız, həm material toplayanda, hamı kimi biz də insandıq, həm ssenari üzərində işləyəndə, çəkiliş meydançasında bəzən göz yaşlarımızı saxlaya bilmirdi. Amma eyni zamanda şəhidləri andıqca biz haradasa güngülləşirdik, bir güngüllük tapırdıq. Və ən əsası formatından danışmaq istərdim. Əslində bu veriliş də deyil. Bu bir mini filmdir elə bir. Çünki burada aktyorlar var, aktyor oyunları var. Bizim gözəl çəkiliş qrupumuzun üzvləri, bizim rejissor Zaur, action operator, asistent rejissoru belə sevə-sevə bu layihəni elədilər ki, elə bir ki, biz bu verilişin çərçivəsindən çıxdıq. Belə bir, mənim fikrimcə, gözəl bir sənət əsəri. Hər kadr elə bir ki, bir tablodur. Leyla xanım, hər bir yaradıcı insan öz tövbəsini vermək istəyir. Mənə də gəlir ki, sizin dediklərinizin hər biri tam olaraq doğrudur. Bir də aparıcıların missiyası çətin olur ki, bir də bu yaşantıların hər birini sözə çevirmək və bunu hisslərlə tamaşaçılara çatdırmaqdır ki, bizə bu barədə həm verilişin aparıcısı, həm də dəyərli jurnalistimiz, redaktorumuz Güldəstə xanım bu barədə məlumat verəcək. Güldəstə xanım, xoş oldu sizi görmək və istərdik ki, bu layihə haqqında danışasınız. Sözün düzü, epistolyar janr həmişə mənim üçün maraqlı olub. Həmişə dünyanın məşhur insanlarının məktublarını, yəni o epistolyar janrın stili, üslubu mənim üçün maraqlı olub. Hətta özüm bir neçə tanınmış insanların məktublarını, memuarlarını tərcümə də eləmişəm. Və Azərbaycanın da öz epistolyar tarixi var. Üzeyir Hacıbəyovun məktubları var, Topçu Başovun məktubları var, Fətəli Xan Xoyskinin, Yusif Əzi Çəmənzəmi və s. məktubları var. Amma bu 44 günlük müharibə Azərbaycan epistolyar janrının tarixində yeni bir mərhələ açdı, müasir mərhələ açdı.
o məktubları oxuduqca görürsən ki, o məktublarda heç bir niskil yoxdur, heç bir peşmançılıq yoxdur. Orada ümit var, orada vətən sevgisi var. Mənə bu layihədə işləmək təklif olanda biz Leyla xanımla bir otaqda əyləşirik və bu hələ layihə tam hazır deyildi, söhbət eləyirdik. Mənə o qədər maraqlı gəlirdi ki, bu layihə. Onda heç təsəvvür eləməzdim ki, mən özüm də bu layihəyə cəlb olunacağım. Və təşəkkür edirəm məni bu layihəyə məsləhət görən insanlara, təklif eləyən insanlara və dəvət eləyənlərə. İnanın ki, çox ağırdı, həqiqətən çox ağırdı o məktubları oxumaq. Hələ çəkilişdən əvvəl otaqda biz hazırlıq prosesində belə o məktubları oxuduqca ağlayırdıq. Pauza yaranırdı, bir də görürdüm ki, həqiqətən çox çətindir o məktubları oxumaq. Bəli, amma biz də yaradıcı insanları, bizim də əlimizdən ancaq bu gəlir. Bəli. Ona görə də biz öz üzərimizə düşən missiyanı yerinə yetiririk. Çox gözəl bir missiyamız var. Şəhidlərimizə ümidləri, arzuları, həyatı yarıda qırılan insanların o müqəddəs ruhu qarşısında bir borcumuzdur. Biz bunu yerinə yetiririk. İndi nə dərəcədə alınır bilmirəm. Güldəsə xanım, çox sağ olun. Çox maraqlı bir işlə məşğuluq nəyə görə? Çünki biz yeni yaranmış tariximizin tarixini qoyuruq. İgidliyin dastanının ilk notlarını yazırıq, ilk sözlərini yazırıq, ilk hərflərini yazırıq. Çünki bu qəhrəmanlarımızı tanıtmaqla bu məktubları biz əsrlərə tarixə qovuşdururuq ki, tarixdə yaşayacaq, qalacaq və inanıram ki, bizim bu qəhrəmanlarımız heç bir zaman unudulmayacaq yeni müasir dövrümüzün, yeni tariximizin qəhrəmanlarıdır. Və gəlib çatırıq biz layihəmizin quruluşçu rejissoruna. Zaur Zeynallı ilə söhbət edərkən istərdim belə bir sual verim ki, Zaur, aparıcının da öz missiyası var, layihə rəhbərinin də redaktorunda, bir də quruluşçu rejissor isə bunu vizual olaraq tamaşaçıya çatdırmaq istəyir. Həm görüntü, həm rəng, həm studiyanın gözəlliyi və bu özü tamaşaçını ilk növbədə cəlb eləməlidir ki, onun içində olanları da vaxt ayırıb baxsın. Və mesaj doğru şəkildə çatdırılsın deyə düşünürəm ki, görüntü həqiqətən çox böyük önəm daşıyır. Yəni, sənin istedadını biz bilirik. Razıyam sizinlə. Təbii ki, ən önəmli işıqdır, görüntüdür, mizanlardır, rənglərdir. Biz orada qismən dekor da qurmuşuq. Bir kooperativ xətti də var. Demək olar ki, hamısı qara fondadır. Tüstü falan bunlardan istifadə edirik. Amma əsas mesaj şəhidlərin ölməzliyini çatdırmalıdır. Onların daim yaşadığını, daim bizi ilə olduğunu çatdırmalıdır. Leyla xanım ilk dəfə təklif eləyəndə, fikir deyəndə mən diqqətlə qulaq asırdım və anındaca razılaşdım. Adətən tərəddüd edirəm bəzən layihələrə başlamağa. Amma Leyla xanım deyən kimi dərhal razılaşdım və sözün əsl mənasında zövq alırdım çəkilişlərdən. Adətən çəkilişlərimiz səhərdən başlayır ta günün sonuna kimi gedirdi. Və inandırım sizə qətiyyən zərrə qədər yorğunluq hiss eləmirdim. Həm bilmirəm oradakı atmosferdəndimi, bilmirəm oradakı oradakı auradandı. Həm də mən sizə deyim ki, komanda da çox önəmlidir. Komanda sözün əsl mənasında deyirdi ki, filan-filan. Ən azından çıxış yolu tapırdıq. Nə cürsə eləməyə çıxış yolu tapırdı. Bilirsiniz ki, indi elə dövrdür ki, pandemiyadır, aktyorların gəlməyidir, filandır. Bəzi məsələlərin tapılması çətin olur. Amma istənilən halda biz bu vəziyyətdən çıxa bilirdik. Düşünürəm ki, istədiyimizi qismən də olsa nail olmuşuq və tamaşaçıları da çağırıram ki, növbəti buraxılışlara mütləq baxsınlar. Düşünürəm ki, bir-birindən daha yaxşı olacaq. Yəni, görüntüləri izləyəndə mən gördüm burada Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının sözün əsli mənasında çox dəyərli aktyorları, aktrisası Zəmfira Əbdülsəmədova, Ədalət Əbdülsəmədov orada görüntülərdə göründü. Yəni, siz işinin peşəkarlarını bir araya gətirmişsiniz. Aygün Fətullayevanı da hal-hazırda izləyirik, görür, çox istedadlıdırlar. Və ümumiyyətlə, peşəkarlar bir araya gəlirsə, bax, bu cür əsərlər yaranır. Mən sizə təşəkkürlərimi bildirmək istəyirəm ki, bu cür layihə təqdim etdiniz. İstərdim, layihənin günü ilə, saati ilə bağlı da məlumat təqdim edəsiniz tamaşaçılara. Yəni, məlumatlar verəsiniz. Gələn bazar günü, üzümüzə gələn bazar günü Xudayar Yusifzadə haqqında ona həsr olunan veriliş olacaq və nə yaxşı ki, dünən prezidentin sərəncamı ilə
Xudayar Yusifzadə Azərbaycan bayrağı ordeni ilə təltif edildi. Biz çox sevindik. Və vətənə xidmət ordeni. Dövlətinə. Və biz həmin günü çəkilişlərdə idik. Və bir də təşəkkürümü bildirmək istəyirəm. Nə gözəl ki, siz aktyorlarımızın da adını çəkdiniz. Əvvəla bütün komanda üzvlərinə, bizim qəhrəmanlar, verilişimizin qəhrəmanları bizə çox şey öyrətdilər. Bizə ən əsası təbii ki, vətəni sevməyi, xalqımızla fəxr eləməyi. Bir də ki, bir-birimizə qarşı fərqli münasibətlə yanaşmağı. Biz doğmalaşdıq sözün əsl mənasında və çəkiliş meydançasında da biz doğmalaşdıq. Yəni, mənim üçün hər bir komandamızın üzvü doğma insandır. Biz çünki başa düşdük ki, bu qəhrəmanlar təkcə filmlərdə, kitablarda deyil. Bəlkə elə bizimlə çiyin-çiyində çalışan oğlanlar, kişilər, qadınlardır. Bəlkə bir məktəbə getdiyimiz ya qonşuluqda yaşayan insanlardır. Və bu çox böyük bir dəyərdir, biz onu hər zaman saxlamalıyıq. Kollektiv olaraq bir məqsəd, bir amal. Bəli, bir də aktyorlarımıza siz çox yaxşı qeyd elədiniz. İnanırsınız ki, o Aygün xanım, Zenfira xanım necə gözəl ifadədir. Sonra kimsə dedi ki, o Aygün xanım nə yaxşı, nə gözəl oynayır. O əslində oynamırdı, o yaşayırdı o dəqiqələri. Kimsə, yəqin kimisə yada salıb, belə ağlayırdı ki, biz onu doğrudan sakitləşdirə bilmirdik. O oynamırdı, o yaşayırdı, o həqiqətən ağlayırdı. Bir söz deyim sizə, biz müasir bir dövrə gəlib çatdıq 21-ci əsr və düşündük ki, artıq bu məktubları qələmlə yazmaq, kağızda məktub yazmaq var, hamısı unudulacaq. Mesajlar WhatsApp-la, bir çox sosial şəbəkələrdə mesajlar yazılacaq. Amma bu vətən müharibəsində gördük ki, sözün əsli mənasında şagirdlər, məktəbdə olan şagirdlər, igidlərimizə, əsgərlərimizə məktub yazırdılar. Əsgərlər həmin o məktubları götürərək ifa eləyirdilər, oxuyurdular, nə qədər qürurlanırdılar və hətta belə məktublardan birini mən oxumuşdum, çox təsirlənmişdim ki, yazmışdı ki, əskərə ki, sən vətənimi işğaldan azad elə, mən hələ balacayam. Mən böyüyəndə, mən də onu sənin kimi qoruyacam. Bax, bu cür məktublar var idi. Bəs bu məktubları necə əldə edirsiniz? Heç bir texnoloji yenilik insan hisslərini o əllə yazılan məktub qədər ifadə eləyə bilmir. Bəli, bəli, tam doğrudur. Biz məktubları müxtəlif mənbələrdən tapırıq və elə buradan da müraciət eləmək istəyirəm ki, əgər belə məktublar kimdəsə varsa bizə müraciət eləyə bilər, Azərbaycan televiziyasına müraciət eləyə bilər. Bilirsiniz, o məktublar hələ bizim yaramız təzədir. O məktublar hələ maddiləşməyib, canlıdır. O məktublar danışır bizlə, elə bil ki, oxuyursan və elə bilirsən ki, o insan sənin qarşında əyləşib. Ona görə də elə adı da buradan götürülüb, danışan məktublar. Və bu verilişin çiyninə çox böyük missiya düşüb. O mənada ki, o məktubları tarixin bir hissəsi kimi bu 44 günü unudulmağa qoymayacaq. Tutaq ki, bugün biz deyirik canlıdır, biz çünki bu hadisələrin içərisindəyik. 20 ildən, 30 ildən, gələcək nəsillər gələcək, 50 ildən sonra. O onları tanımayan, o qəhrəmanları tanımayan, amma o qəhrəmanları tanımayan nəsil o məktublarını oxuyaraq o qəhrəmanlar haqqında müəyyən bir fikrə obraz yaranacaq, düzdürmü? Ona görə də mənə elə gəlir ki, bu məktublar nə vaxtsa muzeylərdə qorunub saxlanacaq. Dünyada da biz bilirik, belə muzeylər var, əsgər məktublarından ibarət, elə Yaponiyada var, kamikadze təyyarəçilərin məktublarından ibarət, şəxsi əşyalarından ibarət. Mən inanıram ki, bizdə də belə bir muzey yaranacaq. Orada bu əşyalar çox qiymətli tarixi əşya kimi saxlanılacaq, orada qorunub saxlanacaq və gələcək nəslə o qəhrəmanları tanımağa yardımcı olacaq. Çox sağ olun dəyərli fikirlərinizə görə minnətdarlığımı bildirmək istəyirəm və xüsusilə qeyd etmək istərdim ki, Vətən müharibəsi 27 sentyabrdan Vətən müharibəsi başlayan andan etibarən Azərbaycan televiziyası, Azərbaycan televiziyasından bərabər Mədəniyyət kanalı da bir yerdə çalışmağa başladı və hal-hazırdakı missiyalarımız da hər iki kanalda, hətta İdman Azərbaycan kanalında da hər üç televiziyanın missiyası şahidlərimizi, qazilərimizi tanıtdırmaq, qəhrəmanlarımızı insanlara tanıtdırmaqdır ki, bu işlərdə hər birinizə uğurlar arzuluruq. Bu layihələrdən biri də elə danışan məktublardır. Mənə elə gəlir ki, bu danışan məktubların əsasını qoyan Mübariz İbrahimovun yazdığı məktubu idi ki, bununla həm də qəhrəmanlığımızın bir məktubu yazılmışdı. Ondan sonra isə bu məktublar sözünə simayəsində bir tarixdir
ve yeni tariximizde. Çok sağ olun ki böyle bir layihəni düşünmüşsünüz, hayata keçirmişsiniz. Zavrun söylediği kimi bu COVID-19 pandemiyayla bağlı çetinlikler var, ama bu çetinliğe bakmayarak o layihənizde bir sevgi var. Bu sevgiye göre size, sizin komandanıza, Zavr sənə, Güldəstə xanım, sizə, Leyla xanım, sizə sonsuz təşəkkürümü bildirmek istəyirəm. Hər birimiz bir vətəndaş olarak sizin layihədə iştirak eləməyə, sizə kömək olmağa hazırıq və bir daha səslənirik ki, məktublarınızı varsa, məktublar varsa, mail adresimiz var, Mədəniyyət kanalının rəsmi Instagram səhifəsi var, oradan yaza bilərsiniz, əməkdaşlarımız görüşə bilərlər, həmin məktubları götürə bilərlər. Facebook səhifəsi də var və hətta Azərbaycan televiziyasının sosial şəbəkələrinə də müraciət edə bilərsiniz. Çünki həqiqətən də bu layihə sizin də vurğuladığınız kimi həmin o danışan məktubları gələcək nəsilə demək olar ki, video formatda ötürür və unudulmasının qarşısını alacaq. Çox təşəkkür edirəm sizə, yaxşı ki gəldiniz və yaxşı ki bu layihə var. Və biz qələbəmizin sonunda da bir qələbə, zəfər paradını izlədik. Hal-hazırda isə elə verilişimizin bu dəqiqələrində zəfər paradından olan görüntüləri sizə təqdim edirik.